Aparılan uğurlu islahatlar nəticəsində hər bir kəndli və ya fermer öz məhsulunu paytaxt ərazisində onlar üçün təşkil olunmuş yarmarkalarda, o cümlədən bazarlarda satışa çıxarır. Lakin bəzi fermerlər öz məhsulunu satmaqda çətinliklərlə üzləşirlər. Məsələn, Sabirabad rayonunun Ulacalı kəndindən Real TV-yə müraciət edən Emin Babayev məhsulunu sata bilməməsindən və qiymətlərin aşağı olmasından gileylənir. Gördüyünüz məhsula baxın, hiç sağın üstündə qalır, böyüyür. Məhsul tağı şitinin özün qocaldır. Bax, bax, məhsullarımız beləsinə batır. Dövlətin dəstəyini istəyir. Maya dəyər gəlib 30 qəpiyə bizə başa gəlir. Bundan sonra bizdə paytaxtın 8-ci kilometr bazarı kimi tanınan ticarət mərkəzində üz tutduq. Sahibkarların öz məhsullarını bura gətirərək necə satdıqları ilə maraqlandıq. Saatlı rayonundan məhsulunu satmaq üçün bazara gətirən Vahid Əliyev becərdiyi məhsulların bura gətirilməsi və satışında heç bir çətinliklə üzləşmədiyini deyir. Nə satırsınız siz? Mən yemiş satıram, badımcan satıram. Və bunları kət satıram. Badımcanı neçəyə satırsınız? Badımcan satırıq kisə iləndir. Kisasını satırıq 4 manata. Kilosu neçəyə düşür? Kilosu 25 qəpiyə, 22 qəpiyə, 23 qəpiyə arasında düşür. Öz malınızı gətirirsiniz? Öz malımızı gedirik Sabirabadın Suqovşan kəndindən yığırıq, öz maşınlarımızdan gətiririk, bazarda burada satırıq. Neçəyə başa gəlir? Yəni öz malınızı neçəyə başa gəlir bura çıxırsınız? Maya gəlib çıxmaq xərci harsa 3 manata kisası gəlir çıxır. Harsa kisası gəlir çıxır 17-18 qəpiyə arasında. Bəs yerindən neçəyə alınır bu mal? Yerindən alınır bu 2 manata. Kilosu arsa gəlirsin, 16 kilo deməli alır arsa 12-13 qəpiyə arasında. Necədir, satış necədir? Satış şükür Allaha yaxşıdır, yaxşıdır. Badımcanında tələbat var. Kənd təsərrüfatı ilə məşğul olan fermerlər öz yetişdirdikləri məhsulu Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinə müraciət edərək satışını həyata keçirə bilərlər. Fermerlər bizə müraciət eləyərək məhsullarının paytaxtın topdan satış və pərakəndə satış məntəqələrində də satışını həyata keçirə bilərlər. Bunun üçün fermerlərdən tələb olunan yeganə bir məsələ odur ki, onlar bizə müraciət etsinlər. Bizə daxil olan müraciətlər müvafiq şöbələrə yönləndirilir. Şöbə əməkdaşları həmin fermerin təsərrüfatı ilə və yetişdirdiyi məhsullarla tanış olduqdan sonra o fermerin məhsulunun satışı üçün artıq əməli fəaliyyətə keçirlər. Logistika çətinliyi olan, paytaxta gəlmək imkanı olmayan fermerlərimiz bizə müraciət edirlər. Bu zaman bizim əməkdaşlarımız gedir, yerində fermerin məhsullarını götürürlər və müvafiq razılaşmalar əldə olunduqdan sonra paytaxtda keçirilən bu yarmarkalarda həmin o fermerin məhsulu satışa çıxarılır. Sonra məhsulu satışa çıxarılan fermerlə müqavilə bağlanaraq onun adına fermer kartı açılır və fermerin ödənişi bu kart vasitəsilə həyata keçirilir. Bundan başqa Mayıs müsahib bildirdi ki, hər bir fermer bölgələrdə yerləşən Aqrar İnkişaf Mərkəzlərinə və ya Kənd Təsərrüfatı Nazirliyinin 1652 çağrı mərkəzi və Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin 050-400-88-99 nömrəsinə zəng edərək məhsullarının satışını həyata keçirə bilər.